أعوذ بالله من الشيطان الرجيم بسم الله الرحمن الرحيم وبشر الذين آمنوا وعملوا الصالحات أن لهم جنات تجري من تحتها الأنهار كلما رزقوا منها من ثمرة رزقا قالوا هذا الذي رزقنا من قبل وأوتوا به متشابها ولهم فيها أزواج مطهرة وهم فيها خالدون إن الله لا يستحيي أن يضرب مثلا ما بعوضة فما فوقها فأما الذين آمنوا فيعلمون أنه الحق من ربهم وأما الذين كفروا فيقولون ماذا أراد الله بهذا مثلا يضل به كثيرا ويهدي به كثيرا وما يضل به إلا الفاسقين الذين ينقضون عهد الله من بعد ميثاقه ويقطعون ما أمر الله به أن يوصل ويفسدون في الأرض أولئك هم الخاسرون كيف تكفرون بالله وكنتم أمواتا فأحياكم ثم يميتكم ثم يحييكم ثم إليه ترجعون هو الذي خلق لكم ما في الأرض جميعا ثم استوى إلى السماء فسواهن سبع سماوات وهو بكل شيء عليم صدق الله العلي العظيم Kur'an-ı Kerim'in tercümesi Sehife 5 Bağışlayan ve mehriban Allah'ın adı ile İman getirip yaxşı işler gören şəxslere müjde ver ki, onlar için evlerinin ve ağaclarının altından çaylar axan cennetler veya bağlar vardır. Həmin bağlardan onlara ruzu olarak bir meyve verilen zaman deyərlər, Bu əvvəldən dünyada bizim ruzumuz olmuş şeydir. Və onların yanına bütün meyvələr, gözəllik və lətafət baxımından bir-birinə oxşar gətirirlər. Orada onlar üçün aybaşı, xəstəlik və pis xasiyyətdən pak zövcələr vardır və onlar orada əbədi qalacaqlar. Şübhəsiz Allah hər hansı bir misal çəkməkdən ağcaqanad olsun, Ondan böyüyü, ya balacası, utanmaz. İman gətirənlər fikirləşərək, məqsədi dərk etməklə və ya mütləq itaət və tabiçilik vasitəsi ilə bilirlər ki, bu onların Rəbbi tərəfindən olan bir həqiqətdir. Kafirlər isə deyərlər, görəsən Allahın bu məsələdən məqsədi nədir? Bəli, Allah onunla bir həqiqəti bəyan etməklə, Çoxlarını azdırır, onların ixtiyarı azğınlığa düşmələrinə səbəb olur və çoxlarını onunla hidayət edir. Allah onunla ancaq fasiqləri azdırır. Həmin kəslər ki, Allahla əhd peyman bağladıqdan sonra onu pozur. Allahın hökmləri əqli və nəqli cəhətdən sübuta yetirildikdən sonra onlarla müxalifət edir. Allahın birləşdirilməsini əmr etdiyi şeyləri qohum-əqrəba, məsumlar və din kimi şeylərlə əlaqəni kəsir
və yer üzündə fitnə fəsad törədirlər. Ziyana uğrayanlar da onlardır. Allaha necə kafir olursunuz? Halbuki siz ölü idiniz. Bədəninizi təşkil edən ilk maddələr bir-birinə birləşməmişdən və ruh üfürülməmişdən qabaq cansız hissələr idi. O sizi diriltdi, sonra sizi öldürəcək və yenidən dirildəcək. Daha sonra isə ona tərəf qaytarılacaqsınız. Yer üzündə onların hamısını sizin üçün yaradan, sonra isə səmaya, onun yaradılışına başlayan, beləliklə onları hikmətə uyğun və yaradılışında heç bir nöqsan olmadan yeddi səma halında nizama salan odur. O, hər şeyi biləndir.